Müdafiə Nazirliyinin sabiq baş qərargah rəisi General Polkovnik Nəcməddin Sadıqov Dubayda istirahətini yarımçıq qoyaraq Bakıya çağrılıb. Kanal 13 xəbər verir ki, bu barədə tanınmış jurnalist Əvəz Zeynalı paylaşım edib. Sosial şəbəkədə paylaşılan foto İstanbul Havalimanında çəkilib. Bildirək ki, General Polkovnik Nəcməddin Sadıqov bir müddətdir Dubayda istirahətdədir. Onun istirahət fotoları sosial şəbəkələrdə paylaşılaraq gündəm mövzusuna çevrilmişdi. Nazirlik isə fotolara, əgər Dubaydadırsa, demək ki, ölkədən çıxışına qadağa qoyulmayıb şərhini vermişdir.